Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət başçısı İlham Əliyev bugün xalqa müraciət edib. Tarixi çıxış edən İlham Əliyev dünyaya və Azərbaycan vətəndaşlarına önəmli mesajlar göndərib. O, çıxışında ATƏT-in fəaliyyətini və erməni başnazir Nikol Paşinyanın Şuşada yol çəkməsini, parlament binası tikdirmək istəyini tənqid edib. İlham Əliyev sual edib ki, məgər bu üç ölkə imkanlara sahib deyil ki, təcavüzkara öz yerini göstərsin, istəmirdilər, deyə bildirib. ATƏT-in iflic durumuna düşdüyünü söyləyən dövlət başçısı bu durumun Minsk qrupuna həmsədirlik edən ölkələrin faktiki olarak bütün səlahiyyətleri öz əllərində cəmləşdirməsindən və inhisara götürməsindən sonra baş verdiyini səbəb göstərib. Stat, faktiki olarak Minsk qrupu bir qrup kimi iflic vəziyyətə düşdü və üç ölkə bu məsələ ilə məşğul olmağa başlayıb. Amma bunun nəticəsi oldu mu? Olmadı bizim üçün. Ermənistan üçün oldu. Elə Ermənistan bu nəticəni istəyirdi. İstəyirdi ki, daim danışıqlar geçsin, daim bizim başımızı aldatsınlar, dondurulsun bu məsələ, əbədi əsarət altında qalsın bizim torpağımız. Statın sonu. Dövlət başçısı, bəs nədir Minsk qrupunun fəaliyyəti? İşğalçıya təzyiq edə bilibmi? Yox, deyə narazılığını dilə gətirib. İlham Əliyev söyləyib ki, dəfələrlə təşkilatda məsələ qaldırılsa da, Ermənistana qarşı sanksiyalar tətbiq edilməyib. Dövlət başçısı həmçinin qeyd edib ki, beynəlxalq təşkilatlara səslənərək, biz yeni reallıq yaratmışıq, indi hər kəs yeni reallıqla hesablaşmalıdır, deyib. Stat. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına yerinə yetiririk. Halbuki BMT Təhlükəsizlik Şurasının vəzifəsidir bunu biz tək başına icra edirik. Biz yeni reallıq yaratmışıq, hesablaşın. Ancaq nə görürük? Orada görüş, burada görüş, ateşkəs belə oldu, ateşkəsi kim pozdu? İndi bunların bütün fəaliyyəti Ermənistanı xilas etməkdir. Agressoru, təcavüzkarı, Xocalı soyqırımını törədəni, Gəncəni Ermənistan ərazisindən ballistik raketlərlə bombalayanı, budur bu fəaliyyət, statın sonu. İlham Əliyev qeyd edib ki, dondurulmuş vəziyyət bizdən başqa hər kəsi, bu ölkələri və ilk növbədə Ermənistanı qane edir. Ölkə başçısı İlham Əliyev söyləyib ki, Ermənistan işğal altındakı torpaqlarda qanunsuz məskunlaşma aparır. Ancaq buna bir söz deyən yoxdur. Dövlət başçısı İlham Əliyev, bu beynəlxalq cinayətdir, Cenevrə konvensiyalarına ziddir, deyə etirazını səsləndirib. Daha sonra erməni başnazir Nikol Paşinyanı da tənqid edən İlham Əliyev bildirib ki, Şuşada sərxoş vəziyyətdə oynayan o təlxət bəyan etsin ki, çıxıram, deyə söyləyib. Dövlət başçısı Paşinyana, bəs Cəbrailə yol çəkirdin? Paşinyan, nə oldu? Hanı bu yol? Bəs Şuşada parlament binası tikirdin? Nə oldu o? Cəhənnəmə getdi, deyə ifadə edib. İlham Əliyev bugün xalqa etdiyi müraciətində Azərbaycan torpaqlarının Bolşevik inqilabından sonra Dağlıq Qarabağın ermənilərə verilməsi təhlükəsini gündəmə gətirib və atəşkəsi istəyən niyə Ermənistana silah göndərir sualını ünvanlayıb. O, həmçinin bildirib ki, kənar baskılar və təhdidlər davam edərsə F-16-ların nə edəcəyini də görəcəklər. Dövlət başçısı Ermənistan üçün atəşkəs çağırışları edən ölkələrə bildirib ki, Ermənistanı xilas etmək istəyirlərsə deyin ki, çıxsın torpaqlarımızdan, dərhal rədd olsun. Türkiyə S-400 raket müdafiə sistemlərinin satın alınması üzrə Rusiya ilə imzaladığı anlaşmanı pozmaqdan imtina edib. Bu barədə 25 oktyabrda Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan önəmli açıqlama səsləndirib. Stat, biz Amerikanın F-35 qırıcılarını almaq üçün addımlar atdıq, pul ödədik, ABŞ isə onları bizə vermədi, S-400-ləri Rusiyaya qaytarmağı tələb etdi. Biz vasal dövlət deyilik, biz Türkiyəyik, Amerikanın sanksiyalarından qorxmuruq. Statın sonu. Belarusda ümumxalq etirazlarının genişlənməsinin ardından müxalifətin lideri Svetlana Tixanovskaya xalqa dəstəyini ifadə edib. Tixanovskaya 26 illik diktator Aleksandr Lukashenko istifa verməyənə, həbsdəki siyasi məhbuslar azadlığa buraxılmayana, etirazları dağıtmağa son qoymayana qədər tətilləri dayandırmamağa çağırıb. Bu barədə Avropa mətbuatı xəbər verir. Xalqa qarşı edilən zorakılığa qarşı öz etirazını bildirən siyasətçi, hökumət Belaruslulara bir daha sübut etdi ki, onun əlindən gələn ən yaxşı iş zorakılıqdır, deyə bildirib. Bildirək ki, bazar günü keçirilən etiraz aksiyalarının əsas şüarları Svetlana Tixanovskayanın xalqın ultimatumu adı verdiyi tələblər siyahısından ilhamlanıb. Müxalifət lideri tələblər yerinə yetirilməzsə tərəfdarlarına bazar ertəsindən etibarən ümumxalq tətilləri keçirməyə səslənib. Belarusun Vyasna
İnsan Hüquqları Mərkəzinin açıqlamasına görə ötən gün ərzində saxlanılanların sayı 128-ə çatıb və bu sayın artmaqda olduğu bildirilir. Mərkəz biber qazı və səs bombası istifadəsi zamanı bəzi şəxslərin yüngül yaralandığını və polisin sərt müdaxilə etdiyini və xəstəxanalardakı yaralıların sayının müəyyənləşdirilməsinə dair işlərin davam etdirdiyini bildirib. Xatırladaq ki, Belarusda 9 avqustda prezident seçkilərindən sonra başlayan hökumət əleyhinə etirazlar 11-ci həftədir ki, davam edir. Fransanın İslamabaddakı səfiri Pakistanın Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Pakistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Xin rəsmisi Fransa səfirinin çağırıldığını təsdiqləyib və bildirib ki, Pakistan hökuməti ifadə azadlığı libası altında sistemli olaraq İslamofobiya kampaniyasını qınayır. Bu arada rəsmi Paris müsəlman ölkələrinə Fransa mallarını boykot etmələrini dərhal dayandırmağa çağırıb. Rusiya mətbuatının yazdığına görə tələb Fransa Xarici İşlər Nazirliyi tərəfindən irəli sürülüb. Diplomatlar son zamanlar bir sıra yaxın şərq əyalətlərində kənd təsərrüfatı məhsulları da daxil olmaqla Fransa məhsullarının boykot edilməsinə çağırışlarına diqqət çəkiblər. Xarici İşlər Nazirliyi belə çağırışların əsassız olduğunu deyərək aksiyaları dərhal dayandırmağa çağırıb. Paris ayrıca bu ölkələrin rəhbərliyinin də boykot çağırışlarından uzaqlaşmağa, həmçinin Fransaya məxsus firma və müəssisələrin fəaliyyətlərinə yardım etməyə səsləyib. Xatırladaq ki, Fransa prezidenti Emmanuel Macronun İslamla bağlı açıqlamalarından sonra bir sıra müsəlman ölkələrində Fransız mallarına boykot elan edilib. Daxili İşlər Nazirliyi əhaliyə müraciət edib. Xalqı ayıq-sayıq olmağa çağıran Nazirliyin mətbuat xidmətindən daxil olan müraciətdə deyilir. Ermənistanın dövlət səviyyəsində terror siyasətini dəstəklədiyini, vaxtilə bizə qarşı çoxsaylı qanlı terror aktarı törətdiyini unutmamalıyıq. Gündəlik həyat ritmini pozmadan və təşvişə qapılmadan sayıqlığımızı bir anda olsa itirməməliyik. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Ermənistan Müdafiə Nazirliyi tərəfindən Şuşada PKK terrorçularına Azərbaycan hərbi forması geyindirilməsi məsələsi ilə bağlı açıqlama verib. Hacıyev, məsələ ilə bağlı söyləyib ki, fotoda Ermənistan Müdafiə Nazirinin yanında əyləşən ayaqyalın erməni əskərin hərbi geyimi Azərbaycan Dövlət Sərhəd Xidmətinin hərbi geyimi ilə eynilik təşkil etməsi ciddi şübhələr doğurub və bir neçə dəqiqə sonra isə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti tərəfindən həmin fotoşəkillər rəsmi ünvanlardan silinib. Dövlət rəsmisi bunun saxta olduğunu bildirərək qeyd edib ki, Ermənistan tərəfi PKK terrorçularına və Ermənistan əsgərlərinə Azərbaycan silahlı qüvvələrinin hərbi geyimlərini geyindirərək onlar tərəfindən mülki erməni əhaliyə qarşı hərbi cinayətlərin törədilməsini təşkil edə və sonradan bütün propaganda resurslarını cəlb edərək məsuliyyətin Azərbaycanın üzərinə atmağa da cəhd göstərə bilər. Döyüş şəraitində məhv edilən və Azərbaycan silahlı qüvvələrinin hərbi forması geyindirilmiş PKK terrorçularını isə güya Azərbaycan tərəfdən vuruşan muzlular kimi təqdim edə bilər. Hacıyev Azərbaycanın işğal edilmiş ərazilərində yaşayan mülki erməni əhalisini Ermənistan silahlı qüvvələrinin və kriminal xunta rejiminin bu kimi potensial təxribatlarına qarşı ayıq sayıq olmağa, hərbi obyektlərdən kənar durmağa səsləyib. O, bildirib ki, dövlət başçısı İlham Əliyev tərəfindən qeyd edildiyi kimi Azərbaycanın mülki erməni əhalisi ilə heç bir işi yoxdur və Azərbaycan silahlı qüvvələrinin nəzarətində olan ərazilərə keçmək istəyən mülki əhaliyə və erməni hərbçilərə humanizm prinsipləri və Cenevrə konvensiyaları əsasında bütün zəruri humanitar dəstək göstərilməyə hazırdır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.